Dünən gecə saatlarından etibarən belə bir ajataj yayılıb ki, ödəniş terminallarında qaz kartlarına əlavə vəsait yükləmək mümkündür. Bəziləri bunu Azərqaz İstehsalat Birliyinin vətəndaşlara hədiyəsi kimi də qələmə verib. Nəticədə insanlar sosial izolyasiya qaydalarına məhəl qoymadan ödəniş terminallarının qarşısına yığışıb. Sən demə, məsələnin mahiyyəti tamamilə başqaymış. Ətraflı növbəti sujetdə. Dünən gecə saatlarından bəzi sosial şəbəkələrdə və WhatsApp qruplarında smart kart tipli qaz sayğaclarında sonuncu ödəniş məbləği qədər və ya 10 manat vəsaitin bonus olaraq yüklənməsi ilə bağlı məlumatlar paylaşılıb. Bir çoxları həqiqəti əks etdirməyən bu məlumatlara inanaraq ödəniş terminallarına axın edib. Azərqaza vurursan, sonra smart kart, sonra kartını seçirsən, sonra smart kart bərpayı basırsan, indi irəli düyməsini, sonra kartını əlavə edirsən ora. Kod yoxlanır, lalə bax, 10 manat gördün, bərpa basırsan. İndi yüklənir qaz. Ödəniş uğurla bərpa edildi 10 manat. Sokar axırıncı dəfə vurulan qazları camada bonus kimi qaytarır. Yəni, indi elədim, gəldim. Axırıncı dəfə nə qədər məbləğ ödəmişsizsə, həmin karta, həmin pulu bonus olaraq dövlət qaytarır. Azərqaz İstehsalat Birliyi vətəndaşlara belə məlumatlara aldanmamağı tövsiyə edir. Sosial şəbəkələrdə yayılan video görüntülərdə isə söhbət smart kartın bərpasından gedir. Bəzən olur ki, kartı biz vəsait yüklədiyimiz halda kartı tez götürürük terminaldan və yaxud da başqa bir halda internet, yəni bağlantısında hansısa bir çətinlik yaranır. O zaman ödəniş qəbzində vəsaitin kartı oturdu. Göstərilir. Bir anda biz inanırıq ki, bu vəsait əgər qəbzdə varsa, deməli, kartada oturub. Karta gətirib sayğıcı yükləyəndə isə artıq o vəsaitin orada oturmadığı üzə çıxır. Bu halda belə bir imkan yaradılıb ki, ödənişin bərpası üçün həmin terminala yenidən gedilir və kart daxil edilərək smart kartın bərpası düyməsi kliklənir. Bundan sonra isə əvvəl ödədiyiniz məbləğ yenidən kartınıza bərpa olunub oturur. Yəni ikinci bir məbləğ karta oturmur. Ceyhun Səfərovun sözlərinə görə bu yanlış əməliyyat abonentlərin smart kartlarında ciddi qüsur yarada bilər. Kart belə yükləmələr, belə yanlış deməli əməliyyatlar nəticəsində qüsurlu bir vəziyyətə düşür. Əlavə olaraq siz üçün hansı problemlər ortalığa çıxır? Yenidən bu kartın bərpası üçün getməli olursunuz. Asan kommunal asan xidmət və yaxud da bizim xidmət sahələrinə belə yerlərə üz tutursunuz, vaxt itkiniz olur. Bu getdiyiniz ərəfədə artıq sizin qazsız qalmağınız kimi bir məsələ də ortalığa çıxır. Buna görə də belə elanlara aldanmaq yanlışlıqdır. Qeyd edək ki, Azərqaz İstehsalat Birliyinin 1 milyon 200 minə yaxın abonenti smart kart istifadə edir. Bu cür yanlış əməliyyatlar kütləvi şəkildə kartların sıradan çıxmasına və infrastruktura ciddi zərər vura bilər. Səbuhi Turan, ATV Xəbər.